Metropolitenin istifadə qaydalarının pozulmasına görə cərimələr 15 manatdan 200 manata qaldırılır. Doğru Xəbər Azərbaycan xəbər verir ki, bu, inzibati xətalar məcəlləsinə təklif olunan dəyişiklikdə öz əksini tapıb. Layihəyə əsasən, stansiyaların vestibüllərinə, keçidlərinə və platformalarına, habelə eskalatora və vaqonların salonuna tullantı atmağa və ya həmin obyektlərin üzərində hər hansısa bir yazılar yazmağa, məhdudiyyət çəpərləri və girişi qadağan edən nişanlar quraşdırılmış yerlərdən stansiyaya daxil olmağa, zərurət olmadan sərnişin maşinist rabitəsindən istifadə etməyə görə 200 manat məbləğində cərimə nəzərdə tutulub.